Neden Azərbaycan himni səslənib? Paralimpiya oyunlarında artıq ilk qızıl medalımızı qazandıq. Bundan əvvəl Pekin Olimpiadasının bürünç medalını qazanmış Ramin İbrahimov qələbə sevincini ANS-lə bölüşüb. Qələbə sevincini ölkəmizə 60 kilogram çəki dərəcəsində mübarizə aparan cüdoçumuz Ramin İbrahimov yaşadı. Paralimpiya oyunlarında bütün rəqiblərinə qalib gələn 34 yaşlı idmançımız qızıl medala sahib çıxaraq Londonda Azərbaycan himnini səsləndirib. Paralimpiya çempionumuz qələbə sevincini ANS-lə bölüşüb. Mən də qalib gəlmək üçün hər bir məşqlərdə, hər bir nə lazım idi qalib gəlmək üçün hamısını eləmişdim. Yəni bir dənə qalmışdı güləşmək. Yəni onu da güləşdim, yəni alındı, şükürlər olsun. Mən yəni qalib gələndə birinci elə gözümün qabağına keçirdiyim o əziyyətlər gəldi ki, mən yəni mənim məşqlərim, ailəm, yəni məni tanıyanlar hamısı çox əziyyət çəkdi. Yəni məşqlərimə öz minnətdarlığımı bildirirəm. Yəni bizə göstərilən diqqət qayğıya, yəni hər şey düz oldu. Yəni biz də qalib gəldik. Çempionumuzun bu qələbəsinin sevincini ailəsi ilə bölüşmək üçün biz də onun evinə, daha doğrusu kirayə qaldığı mənzilə yollandıq. Ailə üzvləri Raminin qələbəsinə özündən çox sevindiklərini deyirlər. Paralimpiya oyunlarını heç bir telekanal canlı yayımlamadığına görə yalnız internetdən xəbər gözləyən ailə hələ də buna inana bilmir. Bircə gününüz Allaha yalvarırdıq, deyirdi Allah, sən bunu bir yana çıxart ilə. Yazıqdır. Çox əziyyət çəkirdi bacı. Çox əziyyət çəkirdi. Sövündük, hoppanırdım köyə bağışda. Sövündüyümüzdən da nədər, da bundan artıq sövünmək olar. Dünyanı elə bil, bu boyda mənə var dövlət verdilər elə bil. Raminin hələ uşaq yaşlarından idmanla məşğul olduğunu deyən anası Şamama xanım isə onun bu illər ərzində çox çalışdığını, 2008-ci ildə Pekində bürünc medal qazandıqdan sonra daha çox məşq etdiyini deyir. Londona yola düşərkən isə Ramin anasına söz veribmiş. İdmanda məşq edən zaman zbor aparmışdılar xaricə. Xıçı zədələnmişdi da. Elə ürəyim onun üstündə idi ki, nə tər olacaq. Baxdı ki, ana yanımda çox narahatam. Dedim, ama qorxma, qələbə ilə qayıdacam. Şükür qələbə ilə də qayıtdı, öz sözünü yerinə getirdi. Sevindiyimdən yatmamışam. Elə gözümü açıram, deyirəm, doğurdu, yuxurdu, nədir? Şükür eləyirəm Allaha. Bu gecə heç yatmamışam, valla sözün düzü, sevindiyimdən. Xatırladaq ki, Ramin İbrahimov bundan əvvəl sambo ilə məşğul olub və bu idman növündə bir neçə dəfə Avropa çempionu adını qazanıb. 34 yaşının olmasına baxmayaraq, Ramin idmanla vidalaşmaq istəmir. Hələ Braziliyada da çempion olacam deyir. İdmandan başqa heç nə ilə məşğul ola bilmərəm deyən Raminin nə hansısa vəzifədə, nə də kürsüdə gözü var. Gözü sadəcə qalib kürsüsündədir. Vəfə Şəhlayı, Cəfər Qasımov, ANS. Elə indicə aldığımız məlumata görə Azərbaycan yığması Paralimpiya oyunlarında ikinci qızıl medalını qazanıb. 57 kilogram çəki dərəcəsində Azərbaycan cüdoçusu Afaq Sultanova finalda Braziliyalı rəqibi Lucia da Silva'ya qalib gələrək turnirin qızıl medalını qazanıb. Təmsilçilərimizi təbrik edirik. İndi isə keçək düz bucağın ikinci hissəsinə. Moskvada çanaq sümüyündə sınıqlar və üzündə yanıqlar olan qadın xəstəxanaya aparılıb. Məlum olub ki, əri 29 yaşlı.